Euler-Venn diaqramında 2 dənə funksiya verilib və bu funksiyanın sıfırları verilib. Funksiyanın sıfırları nə deməkdir? Y-ə 0 deməliyəm və x-in qiymətlərini müəyyənləşdirməliyik. Gəlin başlayaq birinci modul funksiyasından. Y-ə 0 verirəm. X-ların qiyməti x1 bərabərdir 2 olacaq. Bir qiymət də -5. x2 bərabərdir -5-ə. Bu 2-ni ortada veriblər. Yəni həm bu funksiyanın kökü 2-dir, həm də bu funksiyanın kökü 2-dir. Bu belə. Və gətirib yerinə qoyacağam. Modulda birinci y-ə 0 verməliyim. Yazaram 0 bərabərdir. Modulda x-in qiyməti neçədir? 2 qoyuram. 2 çıxılsın m üstə gəl n. Digər qiyməti qoyacağam. Yenə 0 bərabər. Yenə y-ə 0 qoyuram. Bu dəfə x-a -5 qoyuram. Yəni -5 çıx m üstə gəl n qalır. Olur onda -5 çıx m üstə gəlsin n. Bunu həll edək. Hər tərəf bərabərləşdirə bilərəm alt-alta. Sıfırlar bərabər olduğu üçün. Yazaram modulda 2 çıx m üstə gəl n bərabərdir. -5 çıx m üstə gəlsin n-ə. N-ləri ataram. Qalacaq 2 çıx m modulda bərabərdir. -5 çıxılsın m-ə. Həll eləmək üçün yazaram 2 çıx m bərabərdir. -5 çıx m-ə. Digər halda yazaram 2 çıx m bərabərdir. Bunun əksinə. Yəni -5 çıx m-i mənfiyə vuracam. Olacaq 5 üstə gəlsin m-ə. Sadələşdirək, həll edək. Deməli bunu həll etsəm mənfi m ilə mənfi m ixtisar gedir. Boş çoxluq qalır. Çünki 2 -5-ə bərabər deyil. Digər tərəfdə 2 keçir bu tərəfə. 2 qalsın burada. 5-i gətirsəm olacaq. Çıx 5 bərabərdir. M üstə gəl m-ə. -3 bərabərdir 2 m-ə. M də bərabərdir. -1,5-ə 3-ü bölürəm 2-yə. Gəldi ikinci tənliyə. İkinci tənlidə isə köklərin biri 2-dir, biri 4-dür. Yəni bu dəfə yazaram ki, x1 bərabərdir 2-dir, x2 bərabər 4-ə. Bizə də verib ki, x kvadrat üstə gəl px üstə gəlsin q funksiyası. Q-nu tapmaq üçün neyərəm? V teoreminə əsasən x1 və x2 bərabərdir q-yə. Yəni köklərim 2 və 4-ün hasili bərabərdir. Q-nun qiymətini verir. Deməli q-nun qiyməti oldu 8. Bizdən istədiyi nədir? Q vurulsun, m-i tapın deyir. Q-nun qiymətini tapdıq 8. M-in qiyməti oldu -1,5. 8-i 1,5-ə böləndə 12. Qarşısında da mənfi cavab olur -12.